Ya mən burada qalıb Çınarın cəzasını verib həbsə düşməliyəm. Ya da keçmişin üstündən xəst çəkib buradan bir dəfəlik çıxıb getməliyəm. Sənə nə olursa haqq olur Çınar. Çamadan yığ, uşaqlara tapşırıq verib gəlin. Mən səni daha soyuqqanlı bilirim. Cövdət nə elədi? O Salmanın pulunu qaytardı. Səni bura bağlayacaq bir nəfər. Məryəm sənin doğma bacın da axşam.